Salam. Sizden xahiş edirəm. Valla bizi yığıb bura töküblər kardeşim. 3 gündür rəhmətə gedib. 2 gündür. Ama onun o xəstəlikdən olmayıb. Bizi gəliblər evdə, ailəvi yığıblar. Gətiriblər bura. Xahiş edirik bizi buradan çıxartmağa kömək eləyəsiniz. 3 gündür biz karantindəyik. Heç nəyimiz yoxdur. Valla qan ananızı vermişik. Bilmirik bizə nə çıxardacaqlar, nə edəcəklər. Ancaq qardaşımız rəhmətə gedib, cavan qardaşımız odur, çığır, bağırdan səssiz səmrimiz batıb. Bizə sizdən xahiş edirəm. Hökman bizi buradan baxın, kömək eləyin. Sizdən biz kömək istəyirik. Malımızdan, malımız var, heyvanımız var, çöldə taxlımız var, həyətdə toyuq düzəmiz var. Uşaqlar burada ağlaşırlar, uşaq var, 2 dənə uşaq var. Kömək eləyin bizə, nə olar kömək eləyin. Xahiş edirəm, kömək eləyin bizə. Nə olar, kömək eləyin. Xahiş edirəm, prezidentdən xahiş edirəm, Mehriban xanımdan xahiş edirəm, bizdə o xəstəlik yoxdur. Qaynar xətti. Xahiş edirəm bunu televizora verin. Xahiş edirəm tez bir zamanda bizi buradan uzaqlaşdırın. Gedək məclisimizi verək. Qardaşımın məclisini verək. Xahiş edirəm. Qaynar xəttdən xahiş edirəm.